Şehirler, her gün sizi ziyaret edirəm. Sizi unutmaram əsla, şehirler. Orada yatan benim atam, anamdır. Kardeşim, bacımdır benim şehirler. Siz öz canınızla tarih yazdınız. Bayraqda iz saldı sizin qanınız. Fəxr edirəm sizinlə, bayrağımla. Siz mənim özümsüz, əziz şəhidlər. Siz düşmənin qarşısında dayandınız. Qorudunuz milləti güllə barandan. Hamı yatırdı, amma siz oyaqdınız. Gecə ilə yazdınız tarix, şəhidlər. Şəhidlik zirvədir, Allahdan gəlir. Bu zirvəyə yüksəlmək çox çətindir. İndi də zirvədə məzarınız var. Məzarlar tarixdir, sizsə şəhidlər. 20 il keçib həmin tarixdən. İllər unutdura bilmədi sizi. Əsirlər keçsə də biz unutmarıq. Bizi azad edən sizi şəhidlər. İndi məmləkətim tam müstəqildir. Sizin sayənizdə buna qovuşdu. Sağ qalıb bugünkü Azərbaycanı görsəz, sevinərdiniz siz də şəhidlər.